Salam. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. 3 maşının toqquşması ölümlə nəticələndi. Polis həyatını itirdi. Yaralılar var. 20 manata görə qan töküləcəkdi. 19 yaşlı oğlanın təhdidi ona baha başa gəldi. Azərbaycanlı bloger həbs edildi. Narkotik alverçiləri ələ keçdilər. Aralarında qadın da var. Masallıda qardaş bacısını iplə boğaraq öldürdü. Hadisənin təfərrüatları bilindi. Qadın mağazalara qənim kəsildi. Onun əvvəllərdə dəfələrlə məhkum olunduğu və hazırda axtarışda olduğu ortaya çıxdı. Palto götürmüşdüm, pulum verməmişdim. Evə baskın etdilər. 68 yaşlı kişi və 60 yaşlı qadına xəsarət yetirdilər. 1 ton çətənə bitkisi yandırılaraq məhv edildi. 27 yaşlı qızdan bir aydır xəbər yoxdur. Bərdədə zəncirvari yol qəzası baş verib. Hadisə zamanı bir nəfər dünyasını dəyişib, 2 nəfər xəsarət alıb. Rayonun Tərtər çayı üzərində yerləşən körpünün üstündə 3 avtomobil toqquşub. Qəza zamanı Tərtər rayon polis şöbəsinin əməkdaşı 37 yaşlı Elgün Elbrusoğlu Məmmədov aldığı ağır bədən xəsarətlərindən hadisə yerində dünyasını dəyişib. 29 yaşlı Bərdə rayon Ağalı kənd sakini hərbiçi Asif Firdovsuoğlu Əliyev, 31 yaşlı Gəncə şəhər sakini İsa Abuşoğlu Mustafayev isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Xəsarət alanlar Bərdə rayon mərkəzi xəstəxanasına aparılıb. Hazırda vəziyyətləri orta ağırdır. Faktla bağlı araşdırma aparılır. Balakəndə polis əməliyyat keçirib, 1 ton çətənə kolu yandırılaraq məhv edilib. Balakən rayon polis şöbəsi əməkdaşları tərəfindən yabanı halda bitən narkotik tərkibli bitkilərin aşkar edilərək məhv edilməsi istiqamətində əməliyyat həyata keçirilib. Rayonun Qaysa kəndi ərazisində yabanı halda bitən, çəkisi 470 kiloqram olan 1510 ədəd, Şambul kəndi ərazisində isə ümumi çəkisi 830 kiloqram olan 3129 ədəd narkotik tərkibli çətənə bitkisi polis əməkdaşları tərəfindən kökündən çıxarılıb, yandırılaraq məhv edilib. Faktla bağlı araşdırma aparılır. Şirvan polisi narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olmaqda şübhəli bilinən 7 nəfəri saxlayıb, onların içində qadın da var. Şirvan şəhər polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı silsilə əməliyyat tədbirləri davam edir. Belə növbəti əməliyyat tədbir nəticəsində Şirvan şəhər sakinləri 48 yaşlı Fikrət Abdullalı, 52 yaşlı Fəxrəddin Novruzov, 31 yaşlı Firuzə Hüseynova, 23 yaşlı Kamran Əlizadə, 22 yaşlı Həsənağa Şahmuradov, 23 yaşlı Vüsal Məmmədov və 52 yaşlı Əliyar Hüseynov şübhəli şəxs qismində saxlanılıb. Şəxsi baxış zamanı onların üzərindən müxtəlif növ narkotik vasitələri olan şəxsi istehlak miqdarından artıq çəkidə heroin, tiryək və qurudulmuş marixuana aşkar edilərək götürülüb. Həmin şəxslər barəsində cinayət məcəlləsinin müvafiq maddələri cinayət işi başlanmış və müvafiq araşdırmalar və əlavə istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, saxlanılan şəxslərdən 2 nəfər Fikrət Abdullalı və Fəxrəddin Novruzov əvvəllərdə məhkumluq həyatı yaşayıb. Bakıda taksi sürücüsünü hədələyən 19 yaşlı gənc saxlanılıb, o sürücünün 20 manat pulunu bıçaqla hədə qorxu gələrək əlindən alıb qaçıb. Hadisə gecə saat 3 radələrində Binəqədi rayonu Rəsulzadə qəsəbəsində baş verib. Naməlum şəxs Abşeron rayon sakini Quliyevin maşınına müştəri kimi əyləşib, daha sonra onu bıçaqla hədələyib və 20 manat pulunu alaraq qaçıb. Hadisəni törətməkdə şübhəli bilinən Sabirabad rayon sakini Sübhan Ağayev tutulub. Hazırda faktla bağlı araşdırma aparılır. Mingəçevirdə evə basqın etdilər. 68 yaşlı kişi və onun həyat yoldaşı 60 yaşlı qadın xəsarət aldı. Gecə saatlarında mənzilə daxil olan şəxs və ya şəxslər ər və arvada xəsarət yetiriblər. Hadisə Mingəçevir şəhərində Puşkin küçəsində qeydə alınıb. Evə daxil olan şəxs və ya şəxslər şəhər sakinləri Məhəmməd Allahverdiyev və onun həyat yoldaşı Rəna Allahverdiyevaya dəmir alətlərlə xəsarət yetiriblər. Müxtəlif dərəcəli xəsarət alan yaşlı kişi və qadın Mingəçevir şəhər xəstəxanasına çatdırılıb. Zərər çəkənlərə tibbi yardım göstərilib. Təpə nahiyəsinin çapılmış yarası və göz ətrafı nematoması diaqnozu ilə Mingəçevir şəhər mərkəzi xəstəxanasına müraciət etmiş. İlkin tibbi yardım göstərildikdən sonra xəsarət alanların ümumi vəziyyəti qənaətbəxş hesab olunduğu üçün ambulator müalicəyə yazılıb. Hadisənin baş vermə səbəbləri araşdırılır. Qaxda mağaz
operasiyalardan uğurluq edən qadın saxlanılıb. Məlum olub ki, həmin qadın əvvəllər də məhkum olub və hazırda axtarışdadır. Qax rayon polis şöbəsində rayon ərazisində yerləşən 3 mağazadan müxtəlif əşyaların və qadına məxsus əl çantasından pulun uğurlanması barədə müraciətlər daxil olub. Daxil olmuş müraciətlər əsasında polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində həmin uğurluqları edən şəxsin Ağdam rayon sakini Yaqut İbrahimov olduğu müəyyən edilib. O şübhəli şəxs qismində saxlanılaraq polis şöbəsinə gətirilib. Siz nə vaxtdan axtarışdasınız? Bilmirəm. Xəbəriniz yox idi, yəni axtarışda olduğunuz? Hansı əməli törətmişdiniz əvvəl? Palto götürmüşdüm, pulum verməmişdim. Paltosunu da qaytarmışdım. Təzədən mədil ki, neçə dənə palto götürmüşsən? Yaqut İbrahimovanın əvvəllər də uğurluq və digər cinayət əməllərinə görə dəfələrlə məhkum olunduğu və hal-hazırda təqsirləndirilən şəxs kimi axtarışda olduğu məlum olub. Qeyd olunan müraciətlərlə bağlı Qax rayon polis şöbəsinin cinayət axtarış bölməsinin və postpatrul xidmət dağının əməkdaşları tərəfindən birgə keçirilmiş əməliyyat axtarış tədbirlərinin nəticəsində həmin uğurluq hadisələrini törətməkdə şübhəli olan 1965-ci təvəllüdlü əvvəllər Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.1, 177.2.2, 178.2.2, 178.2.4 və 306.1-ci maddələri ilə məhkumluğu olmuş Ağdam rayon sakini İbrahimova Yaqut Cəlalqızı olması müəyyən edilmişdir. İbrahimova Yaqut Cəlalqızı Qax şəhər ərazisində saxlanılan rayon polis şöbəsinə gətirilmişdir. Faktla bağlı Qax rayon polis şöbəsində araşdırma aparılır. Masallıda baş verən dəhşətli qətl hadisəsinin bəzi təfərrüatları məlum olub, 19 yaşlı oğlan 17 yaşlı bacısını öldürüb. May ayının 9-unda Çaxırlı kənd sakini 17 yaşlı Könül Məmməd Rızayeva evdən çıxaraq Bakıya gedib. 2 gün sonra anası qızının itkin düşməsi ilə bağlı polisə müraciət edib. Növbəti gün, yəni may ayının 12-sində Könül evə qayıdıb və Sumqayıta xalası ilə getdiyini bildirib. Bir gün sonra isə Çaxırlıda dəhşətli hadisə baş verib. Belə ki, Rauf Gözəlov saat 16 radələrində evə gəldiyi zaman qızı Könülün yataqda uzanmış vəziyyətdə meydini tapıb. İlk versiya qızın intihar etməsi olub. Hər kəs Könülün özünü iplə boğaraq öldürdüyünü düşünür. Daha sonra qardaşı Rafiqin Masallı rayon polis şöbəsinə gedərək hadisəni törətdiyini boynuna alması ilə hər şey aydınlaşıb. 19 yaşlı Rafiq Gözəlov özündən 2 yaş kiçik olan bacısını iplə boğaraq qətlə yetirdiyini etiraf edib. Nə ata, nə də ana hadisə zamanı evdə olub və qətlin hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Azərbaycanlı bloger həbs edilib. Bir neçə gün bundan əvvəl Daxili İşlər Nazirliyi məlumat yaydı ki, bir qrup şəxs intizamsızlıq edib. Həmin şəxslər saxlanılıb. Həmin nəqliyyat vasitələrindən biri Mercedes markalı avtomobilin sürücüsü paytaxt sakini Mahir Hüseynov, sərnişinləri isə Rıza Məcidov və Ziliş Cəfərov olub. Digər nəqliyyat vasitəsi Kia markalı avtomobilin sürücüsü Mingəçevir şəhər sakini Ceyhun Musayev olması müəyyən edilib. Həmin şəxslər Səbail rayon polis idarəsinin 9-cu polis bölməsinə gətirilərək barələrində inzibati xətalar məcəlləsinin 510 və 511-ci maddələri ilə inzibati xəta haqqında protokollar tərtib edilib. Səbail rayon məhkəməsinin qərarı ilə Mahir Hüseynov və Ceyhun Musayev 30 gün, Ziliş Cəfərov və Rıza Məcidov hər biri 10 gün müddətinə həbs inzibati tənbih növü tətbiq edilib. Qeyd edək ki, Zalu Cəfərov sosial şəbəkələrdə daqqılı ləqəbi ilə tanınır. Bir itkin elanını nəzərinizə çatdırım. Cəlilabad rayon sakini 27 yaşlı Pərvin Bəylər qızı Mənsimova bu ilin aprel ayının 20-sində Abşeron rayonu Masazır qəsəbəsi Abdullah Şahi küçəsi ev 11 ünvanında yerləşən qardaşın evindən çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 164 sm, kök bədən quruluşludur, qarayanızdır. Saçlarının bir hissəsi qara, bir hissəsi sarıdır. Orta təhsillidir, subaydır. Bu şəxsi görüb tanıyanlardan 050 407 44 44 nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişini isə hər gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.